Kamran Nazirliyinin 60 illik yubileyi münasibəti ilə tədbir keçirildi. Tədbiri giriş sözü ilə açan Yazıçılar Birliyinin katibi Rəşad Məcid ədəbin Azərbaycan ədəbiyyatının, mədəniyyətinin inkişafı, yayılması və təbliği istiqamətində fəaliyyətini, milli mətbuatımızın inkişafında, humanitar əlaqələrimizin daha da genişləndirilməsində gördüyü işlərdən danışdı. Tədbirdə görkəmli şairimiz Ramiz Rövşən, şairə Kəmalə Abiyeva, xanım İsmail qızı və başqaları çıxış edərək yazıçının Azərbaycan ədəbiyyatındakı xidmətlərindən danışdılar. Bir çox əsərləri, o cümlədən Sevgi Nağılı, Doğmalar Arasında, Şeytan Işığı, Miras, Xoşbəxt Quşlar və başqa kitabları oxucular tərəfindən maraqla qarşılanmışdır. Əsərləri bir sıra ölkələrdə, o cümlədən ABŞ, Rusiya, Türkiyə, Belarus, Hollandiya, Koreya, Rumıniya və s. nəşr olunan yazıçı, eyni zamanda Dünya Ədəbiyyatı Kitabxanası seriyası ilə buraxılan dünya klassiklərinin Jack London, John Golsworthy, Herman Melville və başqa yazıçıların əsərlərini orijinaldan Azərbaycan dilindən çevirən peşəkar tərcüməçilərdəndir. O, eyni zamanda Azərbaycan ədəbiyyatının görkəmli simalarının Rəsul Rıza, Nigar Rəfibəli, Söhrab Tahir, Məmməd Araz, Bəxtiyar Vahabzadə və digər şairlərimizin şeirlərini ingilis dilinə çevirmiş, çap etdirərək xarici ölkələrdə yaymışdır. Kamran Nəzirli Azərbaycan Yazıçılar Birliyinin üzvü olmaqla bərabər bir sıra yaradıcı beynəlxalq təşkilatların, o cümlədən Belarus Yazıçılar İttifaqının üzvüdür. Görkəmli yazıçımızı biz də ad günü münasibəti ilə təbrik edir, ona yaradıcılıq uğurları arzu edirik.